Azərbaycan şəxsiyyətinə salam. 1993-cü ilin yayı, konkret desək, iyun. Məhz bu dövr Azərbaycan üçün bəlkə də ən ağır, ən çətin dövrlərdən biri, bəlkə də birincisi idi. Və məhz həmin dövrlərə bir daha qayıdırıq. Çünki məhz bu günlərdən etibarən Azərbaycanda baş verən hadisələr bizim bir vətəndaş və bir ölkə kimi axırımıza da çıxa bilərdi. Elə bu nöqteyi nəzərdən, Real Intervinun studiyasında həmin dövrün canlı şahidi Milletvekili Fəzail Ağamalı var və Fəzail Bey məhz həmin dövrün hadisələrini bizə elə tam təfsilatı ilə başa sala bilər. Fəzail Bey, hər vaxtınız xeyir. Salam, xoş gördük. Yaxşı olasın. Mən hər ikimiz həmin dövrdə yaşamışıq və hər ikimiz həmin dövrün canlı şahidləri idi. Yadımıza salaq, Rusiyanın qoşunları Azərbaycandan çıxırdı. Azərbaycanın şimalında və cənubunda separatistin meyilləri qüvvətlənmişdi. Qarabağ cəbhəsində vəziyyət həddən artıq gərgin idi. Rayonlarımızı itirmişdi və bu təhlükə digər rayonların üzərində də var idi. İqtisadi nöqteyi nəzərdən vəziyyətimiz çox ağır idi. Siyasi baxımdan Bakıda vəziyyət heç də ürək açan deyildi desəm, ən yumşaq bir forması olar. Başqa nələr var idi həmin dövrdə? Əslində, siz bütün məqamlara toxundunuz. Bunu ümumiləşdirsək deyə bilərik ki, 4 iyun hadisələrinin törədən həmin ərəfədə Azərbaycanın yaşamış olduğu gərgin ictimai-siyasi vəziyyət idi. Yəni, 4 iyun hadisələri, mən bunu hər zaman hərbi qiyam kimi də xarakterizə edirəm. Və bu qiyam mahiyyət etibarilə dövrün və zamanın ictimai-siyasi hadisələrinin məntiqi nəticəsi idi. Çox doğru siz əslində tezisləri qoydunuz, tez sözlərdən dayandınız. Həqiqətən 1993-cü ilin əvvəllərindən başlayaraq Azərbaycanda vəziyyət son dərəcə gərgin idi, kritik idi və idarə olunmaz vəziyyətə düşmüşdü. İlk növbədə səriştəsizlik, yəni ölkəni idarə etməmək, edə bilmək bacarın olmaması. Başqa bir tərəfdən, hakimiyyətin özündə ciddi separatçılıq. Yəni, bir tərəfdə Əlfəz Yekibay var idi, onun tərəfləri olan klasik cəhbəsilər. Başqa bir cinahda İsa Qəmbər Yeni Müsavat Partiyasını yaradan, müsavatı yenidən yaradan İsa Qəmbər və onun hakimiyyətdə yerləşdirdiyi adamlar, hərəkət dövründə onunla bərabər olanlar. Üçüncü bir tərəfdən isə, necə deyirlər, tələbə ikən hakimiyyətin yüksək pilləsinə gətirilərək, hətta onun dövlət katibi vəzifəsinə qədər qaldırılan bu hakimiyyətin Əli Kərimli, o zaman Əli Kərim olduğu problemi, o da yurtçular deyilən il insanları ətrafına yığmışdı. Və sözün həqiqi mənasında hakimiyyəti ələ almaq, hakimiyyətdə həll edici figura çevrilmək üçün bütün mümkün olan və olmayan imkanlardan istifadə edirdi. Və bunların içərisində daha çox İsa Qəmbər nisbətən mövqə döyüşlərində üstünlük təşkil edirdi. Onun yanında əvvəllər deməli dövlət katibi, sonradan baş nazir olan Fənan Hüseyin yanındaydı. Eyni zamanda ərazi idarə etmə şöbəsinin müdürü, həll edici bir şöbə idi, Arif Hacılı. Faktiki hakimiyyətdə İsa Qəmbər böyük üstünlüyə malik idi və ona görə də onların bu addımları mahiyyət etibarilə Əlfəz Yekibəyin dayaqlarını sarsıtmaq, zəiflətmək, onu sıradan çıxarmaq və gələcəkdə İsa Qəmbəri hakimiyyətin yüksək pilləsinə gətirmək idi. Niyyət buydu. Və bu da heç şübhəsiz ki, onsuz da səriştəsiz olan, onsuz da ölkəni lazım səviyyədə idarə etmək bacarının özündə daşımayan insanların bu deməli addımları, hərəkətləri həm də səriştəsizliklə, həm də siz dediyiniz şərtlərlə üstə gələrək ölkəni idarə olunmaz vəziyyətə salmışdır və təbii ki, ölkə nə iqtisadi və sosial cəhətdən idarə olunurdu. Çünki Sovet zamanında qalan müəssisələr dağıdılırdı. Demək olar ki, bağlanılırdı, işləmirdi və işləyən müəssisələrin
peşəkar rəhbərləri, diletant və pul yığmaq ehtirası ilə alışıb yanan insanlarla əvəz olunurdu, zavod direktorları və s. İcra başçıları kim daha çox hərəkatda fəal işlək edib düşüncəsi ilə qoyulurdu. Hətta yadıma gəlir ki, traktoristi Gədəbəli İcra başçısı qoymuşdular. Samuqda İcra başçısı bir qəbristanlıq əməliyyatlarını aparan bir nəfəri qoymuşdular. Və beləliklə ölkə bu cür insanlarla çox yaratmaz bir vəziyyətə düşmüşdü. Sosial vəziyyət çox ağır idi, hətta çörək də tapılmırdı biz o dövrün şahidləriyik. İnsanlar çox düşkün vəziyyətində idi. Siz təsəvvür edin ki, yüz minlərlə, milyonlarla insanların ehtimadı və əlləri üstə hakimiyyətə gələn Azərbaycan Xalq Cəbhəsi və Müsavat cütlüyü qısa zaman kəsiyində insanları son dərəcə peşman etdi. Ruhdan saldı. Gözlədikləri olmadı. Və gözlədiklərini nəinki alanmadılar. Sadəcə olaraq əksinə, xüsusilə bir sıra məsələlərdə onlarda bir xəyal qırıqlığı əmələ gəldi. Tribunalardan biz, şəxsən mənim özümdə çıxış eləyəndə, komünist rejiminin ən eybəcəl cəhətlərindən biri olan rüşvətxorluğu həmişə tənqid eləmişəm. Ona qarşı nifrətimi də ortalığa qoymuşam. İnsanlar da buna görə hər bir kəsi alqışlayırdı, çünki onlar da bu rüşvətxorluqdan əziyyət çəkirdilər. İndi siz təsəvvür edin ki, həmin insanlar komünistlərin atalarına rəhmət oxuyurdular. Və bu cür insanlar heç şübhəsiz ki, hakimiyyətin arxasından çəkilməyə başladılar. Və hətta yaranmış olan son dərəcə ağır vəziyyətə Ağdərə əməliyyatı və orada məqlubiyyət çox ağır təsir bağışladı. Orada xatırlayırsam, Sürət Hüseynovla Şəndər Cavadovun qardaşı Sərdar Həmidovun arasında olan mübahisə, orada bu mübahisənin nəhayət Sərsəng üzərində qoşunların geri çəkilməsi və ermənilərin Sərsəngi tutması, bu da sonradan Kəlbəcərin işğalında çox mühüm rol oynadı. Çünki Kəlbəcər həmin cənubdan, həm də şimaldan ermənilər... İkinci yol açılırdı. Bəli, bəli, ermənilər üçün ikinci yol açıldı. Daha sonra ən böyük zərbəni isə Kəlbəcərin işğalı verdi həmin dövrün hakimiyyəti üçün. Və müxtəlif, həmin dövrdə müxtəlif fikirlər səslənilirdi ki, Kəlbəcər düşürülmüş şəkildə müdafiə olunmadı. Ona görə ki, bu müvəqqəti verilir və Ermənistan təcavüzkar dövlət kimi Birləşmiş Millətlər Təşkilatı tərəfindən tanınır. Və ondan sonra məsələ tamamilə həm Kəlbəcər, həm də bütövdə Dağlıq Qarabağ məsələsi yüksək səviyyədə Birləşmiş Millətlər Təşkilatı və onun tərkəzi şurası tərəfindən öz səhlini tapır və bununla da problem qutarır. Baxın, görür, nə qədər diletant yanaşma. Çünki ölkənin xarici siyasət konsepsiyası da yox idi. Onun xarici siyasət taparan fizika müəllim idi, fizika üzrə mütəxəssis idi. Ömründə heç protokol qaydalarını bilməmiş bir insan idi. Xarici siyasət də bərbat vəziyyətdə idi. Belə bir durumda, əlbəttə, müəyyən qüvvələr, açıqsa da söyləyim ki, yaranmış situasiyadan öz məqsədləri üçün istifadə etməyə çalışır. Burada söhbət daxili, yoxsa xarici? Həm daxili, həm xarici. Məsələn, daxili qüvvələrdən Rəhim Qacıyev Azərbaycan Xalq Cəbhəsi hakimiyyətindən son dərəcə narazı idi. Çünki Azərbaycan Xalq Cəbhəsi onun haqlı olaraq törətmiş olduğu cinayətə görə cinayət açmışdı. Və bu cinayətdən yaxa qutarmaq və özünü məsuliyyətdən uzaqlaşdırmaq üçün heç şübhəsiz ki, deməli, Rəhim Qacıyev Azərbaycan Xalq Cəbhəsi müsabat cütlüyünün hakimiyyətindən getməsində son dərəcə maraqlı idi. Onun Sürət Hüseynovla çox sıx əlaqələri var idi. Yəni, Sürət Hüseynov korpus komandiri təyin olunanda Rəhim Qacıyev müdafiə naziri idi. Ayrı-ayrı yazılarda, xatirələrdə də söylənilir ki, hətta korpus komandiri olan Sürət Hüseynova peşəkar hərbiçilər mavin kimi təyin olunmuşdu korpusda. Və həmin peşəkar zabitlər də Zaurdu, səhv etmirəmsə, mən harada soxumuşam, o Zaur Zayevdir. Zaur Zayev, hə.
Onun xatirələrində var. O ki mən oxumuşam onu ki, o Sürət Hüseynov onun sözünə baxmırdı, qulaq asmırdı. Və beləliklə Sürət Hüseynovla Rəhim Qaziyevin və Şerbakın bu üslüyün bu üslüyün üç müşkatyorun demək mümkündürsə bir ittifaq əmələ gəlmişdi. Və bu ittifaq faktiki olaraq ayrı-ayrı maraqları təmin edirdi. Sürət Hüseynov Şerbak vasitəsindən mən düşünürəm ki, ələ alınmışdı. Rəhim Qaziyev bir mənalı olaraq Qraçovun yanındaydı. Onun ən yaxın adamıydı. O dövrdə Rusiyanın müdafiə naziri Qraçov. Və Qraçov bir mənalı olaraq çalışırdı ki, Rəhim Qaziyev prezident eləsin. Bunu açıq şəkildə həmin dövrdə hətta Rəhim Qaziyev özünün mitinglərdə o şəkildə aparırdı ki, bu ölkənin gələcək prezidenti. Hazır gör neçə qüvvə maraqlıydı Azərbaycandakı bu vəziyyətlərdə. Sürət Hüseynovla Rəhim Qaziyevin arasında çox möhkəm ittifaq vardı. Hətta Zaur Rzayevin yenə də xatırlatmalarında deyilir ki, o rəhmətli Nəzərli ilə birgə yığmış olduqları pulları gətirdi Sürət Hüseynova verdi Gəncədə və o da Gəncədə də həmin Sürət Hüseynov o pullarla Şerbaka aparırdı, nəmə oradan silah alırdı, almırdı, məsələn başqa tərəfdir. Bir məqam da mənim aralıqdır. Mənim yadımdadır ki, 93-ün qış aylarında Sürət Hüseynovdan intervi götürəndə o deyirdi ki, mən Qurana əl basıram ki, mənim siyasətlə heç bir işim olmayacaq, mənim işim yalnız müharibədir, Qarabağdır və bu torpaqları azad etmək lazımdır. Amma nə baş verdi ki, birdən-birə Sürət Hüseynov siyasətə faktiki qatılmalı oldu və Gəncə qiyamı məhz onun bu adımından sonra baş verdi. Orada da mənim belə yanaşmam var ki, Sürət Hüseynov əslində Moskvanın onun qarşısına qoymuş olduğu şərtləri həyata keçirdi. Məsələn, Şerbak kim idi? Birbaşa müdafiə nazirinin, Rusiya müdafiə nazirinin zabiti idi, yüksək səviyyəli zabiti idi. Təbii ki, o oradan tapşırıq alırdı. Müdafiə nazirinə də tapşırıqlar Krimdən verilirdi. Yeltsin tərəfindən verilirdi, siyasi hakimiyyət tərəfindən verilirdi. Niyyət onun ibarətdir ki, Azərbaycan hakimiyyəti ən müxtəlif istiqamətlərdən hücum edilərə zəiflədilsin. Və zəiflədilsin. Burada mənə belə gəlir ki, faktikorlaq Qraçov Rəhim Qaziyevlə oynamaqla Azərbaycan hakimiyyətini zəiflətməyə çalışırdı. Lakin o istəsə də belə Rəhim Qaziyevi Kremlin icazəsi olmadan Azərbaycanda prezident edə bilməz. Bu bir mənalı. Çünki bu siyasət deməli, mətbəxinin önündə dayanan Kremlində Yeltsin idi və onun komandası idi. Ona görə də Rəhim Qaziyevə müəyyən şirinlikləndirici vədlər verilməklə o bu prosesə qoşulmuşdu. Sürət Hüseynov da bu prosesin içində idi. Və ölkədə də yaranmış olan situasiya kifayət qədər əsas verirdi ki, Azərbaycan xalq cəbhəsi, müsavat cütlüyü yıxılsın. Kim gəlməlidir? Bir mənalı olaraq Əziz Mühtəlifov. Bir mənalı olaraq. Yəni, həmin zaman kəsində Sürət Hüseynovun, Rəhim Qaziyevin atmış olduqları addımların mahiyyətində Azərbaycan xalq cəbhəsi müsavat cütlüyünü hakimiyyətdən devirib Moskvanın arzuladığı, Moskvanın adamı olan deməli, Ayaz Mütəllubu hakimə gətirməkdir. Amma məhz həmin dövrdə də, həmin dövrdə hakimiyyətdə olan qüvvələr də sanki baş verən bu proseslərin özdə bir yanacağı qatırdı mı deyim? Çünki məhz onların atdığı adımlar Sürət Hüseynovun korpus komandirindən uzaqlaşdı. İndi ora gəlirəm. Məsələn, bunda necə oldu da? Yəni, bu sadəcə olaraq Ağdərə əməliyyatında, eyni zamanda Kərbəcənin işğalında faktiki olaraq Sürət Hüseynov heç nə etmədi. Əksinə, ermənilərin işğalı üçün əsas yaratdı. İmkan yaratdı. İmkan yaratdı və o, təbii ki, ona vermiş onun təlimata uyğun olaraq elə bir rolu oynayırdı ki, o xalqın içərisində özünün qəhrəman obrazını qoruyub saxlaya bilsin. Çünki onun digər bir funksiyası var idi ki, o zamanda, o vaxtında qiyam qaldırmalı idi, xalq onu dəstəkləməli idi. Ona görə də onun funksiyası o idi ki, Azərbaycan xalqın içərisində o rəğbəti, o qəhrəmanlıq obrazını bu saxlasın və ancaq öz işini görsün, yəni sərsəngdə deməli, Tərtəlicə hakimiyyətin başı Sərdar Həmidovla dalaşsın, bir-birinə yumruq atsınlar və o da acıq edib oradan qoşunu çəksin. Bu tərəfdən apreldə getməsin və s. deyirdilər ki,
batalyon yaradılmıştı şeyde. Süret Hüseyinov'un vaktinde, gelip sonraki 93. yılda. 9 batalyon yaradılmıştı Şemkir'de. Hı hı. Onun 5'i gönderildi deysen, bildiğime kadar Ağderiye, 4'ü gönderildi Ağdam'a. Aslında ondan bir komanda yaradıp onu birbaşa təlim keçmiş. İstiqamette, bəli, brigada yaradı. Bəli, təlim keçmiş, mən size deyim, döyüşçüler idi. Onu parçaladılar, düşünerek hərəsini bir tarafa attılar ve beləliklə de düşünürüm ki, bunu bilerekten etdiler. Bilerekten etdiler ki, ermənilərin de hüzumlarının karşı geniş şekilde alınmasın. Bütün bunların hamısının başında Kremli dayanırdı. O bir taraftan ermənileri silahlandırırdı. Rus zabitleri, Rus kusü təyinatlıları ermeni paltarında döyüşürdü. Bizə karşı bununla bağlı kifayet kadar farklar var, bilirsiniz. Bu bir taraftan içeriden ise Azərbaycan hakimiyyətini sarsıdırdı və onu, necə deyirlər, yıxmaq üçün bütün imkanlardan istifadə edirdi və bu proseslərdə İranın da böyük marağı var idi. Çünki Azərbaycan Xalq Cəbhəsinin deməli, sədri kim o zaman, sonradan prezident olan Əlfəz Elçibəyin Farslara, İran hakimiyyətinə münasibəti çox agresiv idi. Onlar da belə bir adamın hakimiyyətdə olmasını qətiyyən istəmirdilər, çünki orada artıq canıb məsələsi var idi orada. Deməli, bizim soydaşlarımız amili var vs. Yani bu, necə deyirlər, İranın dövlət maraqlarına tamilə zid məsələ deyən o Rusiya ile bu baxımdan eyni platformada çıxış edirdilər və niyyətləri bir daha təkid edirəm Əlfəz Elçibəyi hakimiyyətdən deyilmək idi. Və beləliklə yaranmış olan situasiya elə bir vəziyyətə gətirdi çıxartdı ki artıq Azərbaycan idarə olunmaz bir səviyyə qaldı. Demek və vəziyyətdən çıxmaq üçün niyyət etmək lazımdır. Vəziyyətdən çıxmaq üçün bunlar düşündülər ki, yəni Əlfəz Elçibəy və onun komandası düşündü ki, biz Sürət Hüseynovu Gəncədə 5-də ikən boğmalıyıq. Onu Gəncədə ikən məhv eləməliyik, öldürməliyik və beləliklə problemi bundan qurtarmalıyıq. Və buranın özündə də çox böyük səriştəsizlik oldu. Əvvələn, deməli siz təsəvvür edin ki, 709-cu briqada Gəncədə, mən orada tələb olanda hərbi hissədə olmuşam. Yəni biz tələb ikən orada dövlət imtihanı verib, deməli, ehtiyat olan zabit üzvəsi almışıq. Mən yəni oranı yaxşı tanıyıram. Orada çox kifayət qədər yüksək səviyyədə ixtisaslaşmış və təchiz olunmuş bir hərbi hissəyidir. Hərbi Sovet dövründə desant diviziyası var. Bəli, bəli, hərbi desant diviziyasıdır, hərbi hissəyidir. Və yüksək səviyyədə, mən deyərdim ki, üst qatda olan hərbi hissələrdən biriydi. Və üst qatda olan bu hərbi hissə Şerbakın vasitəsilə idarə olunurdu. Və Sürət Hüseynov da Şerbakın nəyi varsa verib Sürət Hüseynova getmişdi. Axı sən deyək ki, kifayət qədər təlim görməyən, yüksək səviyyəli peşəkarlığı özündə daşımayan gəncləri bu cür yüksək səviyyəli hərbi hissənin içərisinə göndərməklə, təbii ki, orada Sürət Hüseynovun təlimatçıları da var idi. Mən buna qətiyyən şübhə eləmirəm. Və onlar hücum əməliyyatını qurdular. Hücum əməliyyatına İsa Qəmbərlə, Pənav Hüseyin, Daxışlar Naziri ilə pultun arxasından idarə etməyə çalışdılar. Ondan qabaq, deməli, may ayının 27-sində məlumatlar da vardı ki, Dövlət Təhlükəsizlik Komitəsinin, yəni Milli Təhlükəsizlik Nazirliyinin, Daxışlar Nazirliyinin, Ədliyyə Nazirliyinin birinci mavinləri və Müdafiə Naziri Dadaşqızıyev oturmuşdu Gəncədə ki, əməliyyatları rəhbərlik eləsin. Əməliyyat başladı. Nə vaxt başladı? İyun ayının 3-sündə. İyun ayının 3-sündə başlayanda kim həm də bu əməliyyatlara, baxın görün, kim əsas rəhbərliyirdi? Vaxtilə serjant olan, sonradan polkovnik olan Fərmin Hacı. Daxili qoşunların komandası. Güllət atlandı, deyir, Gəncə çay boyu qaçıb daşın, dağın daşın arasında gizlənib ki, bir tərəfdən çıxıbdır və s. Bu adam, hətta belə yerlərdə Dadaş Rızayevza da təcrid olunurdu. Orada 50-ci söz məlum 12 idi. Və beləliklə, orada 709-cu briqadaya hücum olundu. Onlar da Milli Qvardiyanın bütün əsgərlərini öldürdülər. 35 nəfər qətlə getirildi. Və belə bir vəziyyətdə təbii ki, ölkənin ən vacib idarə olunmaz vəziyyətində çox ciddi bir addım atıldı xalq tərəfindən. Vəziyyətdən çıxmaq üçün onu öndərimiz Naxçıvandan Bakıya dəvət olunması tələbi qoyuldu. Onların içərisində mən də var idim. Mən də var idim. Və Əlfəz Elçibəyin Azərbaycan xalqı qarşısında mən deyirdim, bəlkə ən böyük xidməti oldu ki, Heydər Əliyevin Bakıya gəlməsinə mane olmadı. Onda belə demək olarmı ki, məhz
bugüne kadar Azerbaycan 1993 ilde artık tam parçalanma ile üzbeyüz kalmıştı. Bunu Elfez Yeçbek məşhur mayan 25'indeki Prezident Aparatı müşavirədə deyir. Siz onun bir de bakın, sizler de telekanallarınıza gelir. Deyir, beyler, hanımlar, rüşvet horluğu son koyun. Bu kadar rüşvet horluğu eləmək olmaz. İxtiyar Şirinov üstüne gedir, Daxışlar Nazim üstüne gedir. Deyir ki, hamı rüşvet horluğu kömrük komitəsinin üstüne gedir. Eyni zamanda deyir ki, Azərbaycanın özündə benzin çatışmır. Azərbaycan benzini Ermənistanda satırır. Ermənistan həmin yanacağı doldurub Azərbaycanın üstüne gelir vs. Bunları may ayının 25-dəki müşavirədə Elfez Yeçbək deyir. Rüşvət horluğu deyir, korrupsiyan deyir, her şey deyir. Və beləliklə, bax, belə bir anarxiya dövründə, belə bir hərci mərcilik dövründə, idarə olunmaz bir durumda Moskva öz məqsədlərinə nail olmağa çalışdı. Sürət Hüseynovu hərəkətə keçirdi. Lakin Azərbaycan xalqı müdürlük göstərərək, bir mənalı olaraq vəziyyətdən çıxış yolunu Heydəliyevin Naxçıvandan Bakıya gəlməsinə və o Azərbaycanın parçalanmasına və o Azərbaycan gəlişi ilə bütün Moskvanın planlarını alt üst etdi. Tamamilə alt üst etdi. Ancaq Moskva buna nə çəkmədi, yer gəlmişən deyib. Bir də Moskva buna qayıtdı sonrakı aylarda. Sonraki, o artıq növbəti hadisə. Sonrakı aylarda qayıtdı. Və beləliklə Heydəliyev gəlməklə Azərbaycanı böyük fəlakətlərdən qurtardı. Azərbaycan dövlətçiliyini xilas elədi. Azərbaycan vətəndaş müharibəsindən xilas oldu. Həqiqətən. Biz bugünkü bütün gücümüzə və imkanlarımıza görə hər zaman ulu öndərimizə minnətdar olmalıyıq. Mən minnətdaram sizə. 1993 ilin iyunun 3-ünə qayıtdığımıza görə minnətdaram ki, həmin ana qədər olan məqamların hamısı bizə danışdınız. Çox sağ olun. Və hələ ayın 4-ü, 5-i də mütləq bu məsələlərə qayıtmalıyıq. Çox sağ olun. Sağ olun, siz sağ olun. Belə, bir tarixi məqamlara baş vurduq və bəlli oldu ki, 1993-cü ildə həqiqətən də Azərbaycanın vəziyyəti həddən artıq ağır idi. Və həqiqətən nə yaxşı ki, həmin o baş verən hadisələr tamam başqa istiqamətdə, tamam başqa formada yönəldi və Heydər Əliyevin Bakıya gəlməsi ilə Azərbaycan sözün əsl mənasında məhv olmaqdan qurtuldu. Bunu heç vaxt yaddan çıxarmaq olmaz. Salamat qalın, əsası odur.